Azərbaycan ilin hər mövsümündə turistlərin diqqətini cəlb edir. Qışda da ölkəmizə gələn turistlərin sayında kifayət qədər artım olur. Artıq qış turizm mövsümünə də start verilib. Bəs bu mövsümdə turistləri hansı yeniliklər gözləyir? Əməkdaşımız Ruslan Həsənov Şaxdağ Turizm Mərkəzinə media turda iştirak edib və mövzunu araşdırıb, gəlin birlikdə izləyək. Son illərdə Azərbaycanda qış turizmi xeyli inkişaf edib. Xüsusilə dağlıq və dağətəyi rayonlarda qış turizminə uyğun infrastruktur yenilənir və daha da müasirləşir. Belə rayonlarımızdan biri də Qusardır. Azərbaycanda qış turizminə start verildi. Məhz qış turizminə görə ölkəmizə gələn turistlərin sayı da ilbəil artır. 11 ayın ərzində Azərbaycana deməli təxminən 1 milyon 900 min xarici vətəndaş əcnəbi səfər edib ki, bu da ötən ilin rəqəmləri ilə müqayisədə təxminən 30% çoxdur. İndi qarşıdan yeni il gəlir. Biz gözləyirik ki, turistlərin sayı bayram vaxtı çox olacaq və növbəti ilin elə əvvəlindən yanvar-fevral ayından artıq yenidən 20% artım təmin ediləcək. Zıplayan xəttidir. 250 metr məsafədən başlayır uzunluğu. Start başlayır o yüzden dumanlı hava deyən görünmür yaxşıca. Heyecanlanırsınız. Bəli, heyecanlanırım. Çünkü birinci dəfədir minirəm. Ölkəmizdə qış turizminin inkişafı qış idman növlərini də marağı artırıb. Marağın artması isə bu idman növləri üzrə infrastrukturun yaranmasına və zamanla beynəlxalq səviyyədə formalaşmasına şərait yaradır. Təsadüfi deyil ki, Azərbaycan ilk dəfə olaraq gələn ilin martında qış alpinizmi üzrə beynəlxalq yarışa ev sahibliyi edəcək. Həmçinin xizəy alpinizmi üzrə beynəlxalq seriya yarışlarına da hazırlıq gedir. 25-52 adlanan ən üst deməli xizəyçilər üçün nəzərdə tutulan bu kanat deməli xətti var. Xizəy xəttini buradan görə bilirik. Həmin xizəy yamaclarında daim qarla təmin olunması üçün bak gördüyünüz sarı rəngli qar generatorlardır ki, onlar süni qar yaradaraq o xizəy yamaclarını müvafiq qarla standartlara cavab verən deməli xizəy yolu hazırlanmasına xidmət göstərir. Xüsusilə regionlarda ilin bütün fəsillərində turizm üçün şəraitin olması yerli sakinlərin iş imkanlarını artırır. Ən əsası isə mövsümi iş yerlərinin daimi iş yerləri ilə əvəzlənməsinə şərait yaradır. Mən Qusar sakiniyəm. Nə qədər vaxtı burada işləyirsiniz? Hərsə təzə başlamışam, hərsə 3 həftə olar. Bu üzərində dayandığınız avadanlıq da öz istehsalımızdır, Azərbaycan istehsalıdır. Burada qonaqlarımız gəlir, 360 dərəcə gözəl videolar çəkirlər. Xatirə qalır. Turizm obyektləri yeni illə bağlı xüsusi hazırlıqlara başlayıb. Bayram ərəfəsində ölkəmizə gələn turistlərin sayında da artım müşahidə olunur. Ruslan Həsənov, Allahverdi Məmmədov, ATV Xəbər.